Qeyri-adi konstruksiya malik ekoloji təmiz və qənaətcil laynerə Airbus A350 təyyarəsindən 20% az yanacaq lazımdır. Sərnişin tutumu 314 nəfər, qanadlarının genişliyi isə 65 metr təşkil edir. Bu hava gəmiləri üçün ayrıca uçuş-eniş zolağı, traplar, angarlar inşa etməyə ehtiyac yoxdur. Airbus və Boeing laynerlərinin istifadə etdikləri onları qane edir. İnqilabi təyyarələr rock musiqisinin Jimi Hendrix, Keith Richards kimi bir çox ulduzlarının ifa etdiyi Gibson Flying V əfsanəvi elektrik gitarlarının şərəfinə belə adlandırılıb. Laynerin V formalı xarici görünüşü məhz bu musiqi alətini xatırladır. Digər təfərrüfatlar isə hələlik sirr saxlanılır. Təqdimatın oktyabrda Amsterdam aeroportunun 100 illik yubileyində keçiriləcəyi gözlənilir.